Hava nəqliyyatında Baş Gömrük İdarəsinin əməkdaşları narkotik vasitələrin və psixotrop maddələrin qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilməsi cəhdinin qarşısını alıblar. Dövlət Gömrük Komitəsindən verilən məlumata görə İstanbul-Bakı aviareysi ilə gələn Azərbaycan Respublikası vətəndaşına məxsus çamadan Heydər Əliyev Beynəlxalq Hava Limanında rentgen aparatından keçirilərkən monitorda şübhəli təsvirlər müşahidə olunub. Yoxlama zamanı çamadanda olan şəxsi əşyaların arasındakı 2 ədəd səs gücləndiricinin içərisində gömrük nəzarətindən gizlədilən, ümumilikdə 4 ədəd şəffaf polietilen bükümdə ümumi çəkisi 302 qram olan 1000 ədəd metilen dioksi metamfetamin psixotrop maddə və çəkisi 89,679 qram olan narkotik vasitə kokain aşkar edilib. Xatırladaq ki, metilen dioksi metamfetamin Azərbaycan Respublikasının ərazisində dövriyyəsi qadağan edilən psixotrop maddələrin birinci siyahısına daxildir və onun təsir edici maddəsinin ümumi miqdarı 145 qramdır. Faktla bağlı araşdırma aparılır.